Dövlət Aqrar Ticarət Şirkəti Şəkidə media tur keçirib. Media turun məqsədi şəhərdən kəndə agroekoturizm layihəsini tanıtmaqdır. İlk öncə layihəyə qatılan media nümayəndələrinə ətraflı məlumat verilib. Bildirilib ki, hazırda agroturizm Avropa və Asiyada, həmçinin dünyanın bir çox ölkələrində geniş yayılıb. Media tur iştirakçılarına layihə çərçivəsində görüləcək işlərdən danışılıb və slayt formada izah edilib. Bildirilib ki, ölkədə bu fərdi qaydada həyata keçirilsə də kütləvi şəkildə deyil. Bu layihə həmçinin kənd təsərrüfatı sahəsi ilə məşğul olan insanlar üçün yeni xidmət sahəsi qurmaq, onların gəlirini artırmağa imkan verəcək. Bugün bizim kəndlərimizdə elə fermerlərimiz var ki, çox keyfiyyətli deməli məhsullar istehsal edirlər, amma bunlar bazara vaxtında çıxa bilmirlər, iqtisadi ziyana düşürlər və yaxud da elə həcmdə, ekoloji baxımdan elə həcmdə məhsul istehsal edirlər ki, bunların böyük bazara çıxma ehtiyacı yoxdur. Biz şəhərdə bu cür maraqlı kütlələri, icmaları bu insanlarla əlaqələndirə bilərik və nəticədə bu kəndlərimiz daha çox sosiallaşır, daha çox orada iqtisadi imkanlar genişlənə bilər. Daha sonra media tur iştirakçıları agroturizm çərçivəsində layihəyə daxil olmuş fermer təsərrüfatını ziyarət ediblər. Burada onlar yaradılmış şəraitlə yaxından tanış olub, bu sahənin inkişaf perspektivləri barədə məlumat alıblar. Fərqimiz nədən ibarətdir? Azərbaycanımız bildiyimiz kimi 11 iqlimdən 9-un özündə olduğu üçün maksimum ondan yararlanmağa çalışmışam. Çalışmışam ki, Azərbaycanın flora və faunasını 8 hektar ərazidə daha yetkin vəziyyətdə, daha müasir aqrotexniki qulluq etmək şərti ilə, orqanik olaraq yetişdirilmiş məhsullarla insanları təəccübləndirim və belə bir gözəl sahəni onlara daha yaxından tanış olmasına şərait yaradım. Dövlət Aqrar Ticarət Şirkətindən bildirilib ki, layihə bir aydan artıq vaxtdır start götürüb və bu ilk mərhələdir. İlk mərhələdə məqsəd bu cür fermer təsərrüfatlarını layihəyə cəlb etmək və media nümayəndələri tərəfindən onları ictimaiyyətə tanıtmaqdır. Həmçinin hazırda şirkətin əməkdaşları Respublika ərazisində bu cür fermer təsərrüfatları ilə tanış olur, uyğun təsərrüfatları layihəyə cəlb edirlər. İkinci mərhələ isə avqustdan başlayacaq. Avqust ayından etibarən bizim turlarımız başlayacaq. Artıq bir neçə fermer təsərrüfatı bu layihəyə qoşulub və avqust ayından etibarən artıq bu təsərrüfatlara turistlərin göndərişi həyata keçiriləcək. Bu turlar bir günlük, üç günlük, beş günlük, bir həftəlik nəzərdə tutulur və artıq tam detallı məlumat hazır olandan sonra mətbuata da, ictimaiyyətə də bu arada məlumat veriləcək. Şəhərdən kəndə layihəsinin gələcəkdə ölkəyə daha çox turist cəlb etməsi üçün bu cür fermer təsərrüfatlarının artırılması istiqamətində işlər aparılacaq. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, Rüstəm Əlibəyli, Şəki.